Salam dəyərli izləyicilər. Hər birinizi salamlayıram. Mən Laçın Məmişov. Bu gün sizin qarşınızda Marka Film Production adından və bir dokumentalist jurnalist olaraq öz adımdan sizinlə bir bu məlumatı, anonsu, çoxdan da gözlədiyiniz bir xəbəri paylaşmaq istəyirəm. Bu məsələ ilə bağlı mənə dəfələrlə, artıq bu son 2 il ərzində bayanmadan izləyicilər sual verirlər ki, nə oldu, nə yerdə qaldı, nə tələ oldu. İndi isə mən sizə həmin o xəbəri paylaşmaq istəyirəm və hamıdan xahiş edirəm ki, mütləq, mütləq bunu paylaşın, çünki bu günə kimi çox suallar vermisiniz. Nə oldu, nə tələ oldu, nə vaxta qaldı və bu gün sizlə bu xəbəri paylaşmaq istəyirəm ki, arxada o posteri görürsünüz. Demək, Azərbaycanın keçmiş Ekspaş Naziri Milli Qəhrəman Surət Hüseynovla müsahibə haqqında sizə söz vermişdim. Bu sözü də nəyə görə vermişdim? Bu sözü ona görə vermişdim ki, Surət müəllim özü mənə söz vermişdi ki, əgər müsahibə verəsə olsam 100% sənə verəcəm müsahibəni, bundan tam əmin ol. Və mən də Surət Hüseynovu sözünün sahibi kimi, yəni sözünə sahib çıxmış bir Azərbaycan oğulu kimi tanıdığıma görə Mən də sizlərə, öz izləyicilərimə söz verdim ki, Surət Hüseynovla geniş müsahibə olacaq və müsahibə ilə bağlı bir çox müzakirələrimiz oldu və mən bildirmişdim ki, Surət müəllimək ki, demək, əgər hər şeyi açıq olduğu kimi danışacaqsa, bu müsahibəni eləyək. Yox, üzr istəyirəm. Yox, olmayacaqsa bunu eləməyək. Yəni Surət Hüseynovla biz artıq 2 ilə yaxınlıqdır ki, yəni mənim 2 ildən biraz artıq vaxtı ki, yəni təmasdıyam, münasibətim var, şəxsən tanıyıram, yəni internet üzərindən tanıyıram. Hələ real həyatda bir dəfə də görüşməmişik. Şey. Yəni mən belə nəticəyə gəldim ki, bu adam ya həqiqətləri danışacaq və yaxud danışmayacaq. Bəziləri də müəyyən şayələr yayırdılar ki, ə Surət Hüseynov özlərinə öhdəçilik götürüb, o heç bir zaman danışmayacaq, müsahibə verməyəcək. Digər bir məsələn, Rəhim Qaziyev tərəfdarları, hətta onların içində mənim dostlarım da var. Onlar da mənə deyirdilər ki, bəs nə qədər Rəhim Qaziyev sağdır, Surət Hüseynov danışmayacaq? Mən Allahdan Rəhim Qaziyevə də eləcə də bütün o hadisələrin iştirakçılarının hamısına can sağlığı arzu ilə eləyirəm. Mən istəmirəm ki, onların hər hansısa birinin başına bir iş gəlsin, çünki biz Konstitusyon Konstitusyon dövlətimizi bərpa eləyəndən sonra, yəni Orustar Srokdavnus deyir, üstündən nə qədər müddət keçməsinə baxmayaraq, başımıza gələn bütün fəziyələrin səbəbçıları, iştirakçıları, hamısı elədikləri, törətdikləri cinayətlərə görə məhkəmə qarşısında cavab verəcəklər və vətən qarşısında göstərdiyi xidmətlərə görə öz layiqli mükafatlarını alacaqlar. Buna tam əmin ola bilərsiz. Beləliklə dostlar, bu xəbəri sizlə paylaşıram. Yaxın günlərdən Allahın izniylə Surət Hüseynovla bizim müsahibələrimiz başlayır. Geniş müsahibəmiz olacaq və bütün Azərbaycanın ictimai-siyasi həyatında Surət Hüseynovla danışığımızda belə oldu ki, qədəm qoyduğu dövrdən düz bu günə kimi nələr olubsa, nələr baş veribsə, bütün qaranlıqların hamısının üzərinə işıq salınacaq və ən nəhayət hər kəs əslində nələrin baş verdiyini bir daha biləcək. Çünki bunu bilmək hər bir Azərbaycan vətəndaşının haqqıdır. Əslində isə bu son 25-30 il müddətində bizə yalnız yalanlar sırıyıblar, yalanlar danışıblar və biz e, biz təəssüflər olsun ki, bizim ölkə vətəndaşları heç vaxt öz Deməli, e, əsl tarixini bilməyib, başımıza bu müsibətlərin niyə gəldiyini, e, yəni tam səbəbini bilməyib, xəyanətçilər qəhrəman kimi, qəhrəmanlarsa xəyanətkar kimi xalqa sırıınıb və xalq əsl həqiqəti bilməlidir. Mən biraz kənara durum posteri sizi göstərim. Elə burda bu müsahibənin lozumquda belədir ki, xalq həqiqəti, həqiqi e, tarixi bilməlidir. Gözlənilən müsahibə Laçın Məhəmmədovun təqdimatında. Arxada gördüyünüz şəxs də Surət Zeynovduy və mən burdan öz izləyicilərim, hansı izləyicilərim ki, bu müsahibəni səbirsizliyi ilə gözləyirdi. Həm onların adından, həm öz adımdan, həm də Marka Film təsisçisi olduğu Marka Film Production adından Surət müəllimə öz təşəkkürümü, minnətdarlığımı bildirirəm ki, və o əsl elə əsl sərkərdə kimi, korpus komandiri kimi, milli qəhrəman kimi, keçmiş baş nazır kimi verdiyi sözü tutdu. Belə beləçlər, əvvəlcədən xəbərdarlıq eləmək istəyirəm. Mənim səhifəm Azərbaycanın adekvat insanları içindir. Çapişbəylərə mənim səhifəmdə yer yoxdur. Qeyri-etik ifadələr yazanlar, kimliyindən aslı olmayaraq kiminsə ünvanı olsun. Yəni əsaslandırılmamış ittihamlar irəli sürən o qeyri-adekvat, həyati bir alayarımsıq dılğır Facebook hesabından ibarət olan Bu kimi şəxslər bloklanacaq. Əgər doğrudan da kim istəyirsə ki, əsl həqiqətləri bilsin, ona əsl həqiqətlər maraqlıdırsa, o zaman otursun, müsahibəni dinləsin. Yox, kimsə ümumiyyətlə Qarabağ bizimdir, bizim olacaq şüarı kimi, nə bilim o populist şüarlarla, nə bilim cic-cic e, müxtəlif belə içi boş ideyalarla yaşayan, o qeyri-səlis və alayarımsıq adamların Mənim səhifəmdə işi yoxdur. Sizin kifayət qədər, yəni özünüzün dırnaq arası uğurlu hesab elədiyiniz qeydirmə o Çinayski bəylər və kifayət qədər söyüşçülər var ki, yəni hər öz əxlağına uyğun tribunanı seçir və o əxlağın sahiblərini də hamısını mən bloklayacağam və hamıdan da xahişimdir ki, yəni şərh bölümündə bir-birinizlə polemika eləyən vaxtlar da Bir-birinizə hörmətlə yanaşın. Heç kim heç kimi, kimi təhqir eləməsin, heç kim heç kimi şəxsiyyətini alçaldan ifadə istifadə etməsin. Bu mənim tələbidir. Ona görə ki, bura mənim tribunamdır, bura mənim səhifəmdir və hamıdan xahişim, tövsiyəm, təvəkküm və tələbim budur. Mən sizdən böyük bir şey istəmirəm. Və sizə bir şey də bildirmək istəyirəm ki, Yəqin ki, siz hiss edirsiniz ki, Azərbaycanın ictimai-siyasi həyatında yeni bir dövəm başlayır. Və bu dövrdə Azərbaycanın əsl sevənlərin kim olduğu, kimlərin əli kimlərin cibində olduğu məlum olacaq, bəlli olacaq. Odur ki, dostlar, bəzi insanlar mənə deyirdilər ki, "Aytdığın söz verdin, eləmədin." Mən bir daha sizə xatırlatmaq istəyirəm ki, mən o adamam ki, dediyimi elirəm. Sözümü arxasındıyam. Hər zaman verdiyim sözüm, atdığım hər bir addımın arxasındıyam və məni azdan çoxdan tanıyan insanlar buna əmindirlər. Bu günə kimi sizə nə söz vermişəmsə, hamısını eləmişəm. Hansılardakı eləməmişəmsə, ona tam əmin olun ki, Allah Taala yəni yol versə, can sağlığı versə, şübhəsiz ki, sizə verdiyim sözlərin hamısını, hamısını bir-bir yerinə yetirəcəm kimə də nə söz vermişəmsə, onlar da tam əmin olsunlar ki, onların da bu internet vasitəsi ilə, bu onlayn olaraq nə söz vermişəmsə, ondan tam əmin olsunlar ki, hamısını yerinə yetirəcəm və kimlərlənsə də ki, görüşməliyəmsə, o adamların da hamısı ilə bir-bir görüşəcəyik. İndi bu hansı məkanda olacaq, hansı formatda olacaq, onu tək Allah bilir. Belə-belə işlər Burda bir nəfər yazır ki, "Surət e, cinayətçidir." Bayramov Yadulla. Mən burda qeyd elədim ki, mənim efirimdən heç kim artıq əsçi yazmasın. Siz məhkəmə deyilsiz. Aydındır və təqsirsizlik prezumpiyası var. Və siz özünüz kimsiniz, onu Allah bilir. Nə isə dostlar, indi sizi bloklayıram səhifəmdən, yəni efiri bitirən kimi. Nə isə dostlar, deyəcəklərim bu qədər idi. Hamızdan xahiş eləyirəm ki, Mümkün qədər bunu like düymələrinə vurub paylaşın, çünki bu son bu 2 ildə məni bezdirmişdiz. Tam açığı sizə deyim ki, bezdirmişdiz. Havadan da danışırdım, Surət Hüseynov soruşurduz. Sudan da danışırdım, yenə Surət Hüseynov. İlham Əliyevdən danışıram, Surət Hüseynov. Nə bilim, istənilən bir problemdən danışırdım, Surət Hüseynov. İndi isə buyurun. İstədiyiniz yaradı, yetirdi pərvərdigar. Mən də verdiyim sözü yerinə yetirirəm və ümid elirəm ki, siz də öz növbənizdə buna qiymət, buna dəyər verəcəksiniz və Yubayev az öncə qeyd elədiyim qaydalara riayət eləyəcəksiniz. Beləliklə dostlar, yaxın günlərdə Surət Hüseynovla geniş, silsiləli müsahibələr gəlir. Burada soruşurlar, müsahibə nə vaxtdır? Müsahibə Allah qoysa yəqin ki bu həftənin sonuna gələn həftənin əvvəlinə yayımlanacaq. Odur ki, səhifənin YouTube kanalımda o zıngırov düyməsini və Facebook səhifəmdə də o prioritet, yəni birinci göstər, göstər o seçimini edin ki, mən burada bir dənə yayım eləyən kimi o dəqiqə sizin mobil telefonunuza, internetinizə və yaxud digər mobil cihazlarınıza bildiriş gəlsin. Deyəcəklərim bu qədər idi əzizlərim. Az sonra mən Əli Oğuzun Oğuz TV kanalında efir canlı efirdə olacam, Bakı vaxtı ilə 0:00-da başqa bir məsələ var. Yəni o məsələni bura qarışdırmaq istəmirəm. Odur ki, dostlar, hamıdan xahiş eləyirəm, mənim e, qeyd elədiyim məsələlərə diqqətli olasınız, çünki mən hər zaman izləyicilərimin hər birinə çalışmışam mümkün qədər diqqətli olum və bu qarşılıqlı olsa, əlbəttə ki, həcizlər demişkən caizdir. Nə isə dostlar, beləliklə sizlə sağollaşıram və yenə də təşəkkür edirəm. Mən sizə söz verdiyim hər bir addımı hər bir e, yəni müsahibəni, proqramı və yaxud digər nə söz vermişəmsə, buna əmin olun ki, Allah Taala can sağlığı versin, mən də onların hamısını yerinə yetirəcəyəm. Sağ olun əzizlərim, hamınıza öz minnətdarlığımı bildirirəm. Çox sağ olun. Növbəti görüşlərimizə qədər. Yəni onsuz da pandemiyadır, yəni oturmuşuz hamımız evdə, iç-mən qarşı hamımız evdəyik. Yəni müsahibəni kifayət qədər diqqətlə izləyib, kifayət qədər fikirləşməyə analiz eləməyə də vaxtınız olacaq və sonunda bir şey də qeyd eləmək istəyirəm ki, dostlar, mən heç kimin tərəfdarı deyiləm. Marka Film Production-u mən yaratdığım gündən, meydana ərsiyə gətirdiyim gündən mənim tək bir şüvarım olub ki, Azərbaycanın ən yeni tarixin, ən dürüst tarixin yazılması bizim missiyamızdır. Mən o missiyanı yerinə yetirirəm. Əgər bu tarixdə Elə Surət Hüseynov başda olmaqla İstənilən bir ictimai-siyasi şəxsin hər ansa bir günahı, hər ansa bir, yəni qeyri-adekvat addımı olubsa, onların da hamısı açıq şəkildə sizin gözünüzün göz qarşısında təqdim olunacaq. Yox, əgər tam əksinədirsə, o zaman tarix və Azərbaycanın dəyərli vətəndaşları hər bir kəsə öz layiq olduğu qiyməti verəcəklər. Mən inanıram ki, bizim xalqımızın buna müdirçliyi, qabiliyyəti, intellekti və səviyyəsi çatır, yetərincədir. Sağ olun, əzizlərim, gecəniz xeyir.